Allah mənim Rəbbimdir, imtihan eləyəcəm səni, deyir. Göstərəcək həqiqətən ki, doğrudan da Allah sənin Rəbbindir, yoxsa yox. Bir bəla verəcəm, bir müsibət verəcəm, səni bir çətinliyə salacam, imtihan eləyəcəm, müxtəlif hallara, vəziyyətlərə qoyacam, görüm, doğrudan Allah Rəbbindir sənin. Bəzən gətirərəm ruzivi elə bir həddə sıxışdıraram, elə bilərsən, ümumiyyətlə da ruzi qapısı kəsildi, qutardı. Demirdin, Allah Rəbbimdir. Göstər. İçində yaratdığın o yalancı bütlər var, ha? Onlar sınmasa, Allah Rəbbimdir deyib möhkəm diyana bilməyəcəksən. Deyəcəksən, Allah şəfa sənləndir, amma Allahdan başqa hamıdan şəfa gözləyəcəksən. Həkimdən elə xahiş eləyəcəksən, elə bil Allahdır. Xəstəlik gələcək, xəstəlikdən elə qorxacaqsan, elə bil Allahdır. Allahın iradəsindən kənarda deyil, narahat olma. Birdən ruzin azalsa, narahat olma. Görür səni, xəbəri var səndən.